Bir hədisdə İmam Sadiq əleyhissalamdan deyir: "Ya Davud, Davud İmam Sadiqin səhabəsidir. Əbliğ məvaliyə anni əssalam." Deyir, mənim salamımı bizi sevənlərə çatdır. Salam çatdır və de: "Mən deyirəm, mən İmam Sadiq deyirəm. Allah rəhmət eləsin o iki nəfərə ki, oturub bizim işimizi yad edirlər. Əmrana gəlir. Əmrana bizim işimiz. İşimiz hədislərdə, yəni vilayət haqqında danışırlar. Oturub bizim vilayətimizi müzakirə edirlər, danışırlar. Mən dua edirəm, Allah rəhmət eləsin onlara. Fə innə salisəhuma mələkun yəstəğfiru ləhuma." Deyir, ikisi toplaşıb, ikisi oturub bizdən danışırsa, Əhl-i Beytin vilayətindən. Üçüncüsü mələkdir ki, onlar üçün istiğfar edir. Onların bağışlanmağını Allahdan istəyir. Ondan sonra deyir, Allah baxır bunlara, mələklər içində fəxr edir. Fə innə fi içtimaikum və müzakiratikum əhyəna. Deyir, sizin bir yerə toplaşıb, biz haqda danışıb, müzakirə eləməyə vüzdə bizim diriliyimiz var, Əhl-i Beyt deyir. Bizi dirildirsiniz bu vasitə ilə. Bizi belə dirildirsiniz. Və xeyrun nas, sözə baxın, xeyrun nas min bədina, deyir, bizdən sonra cəmatın ən üstünü, ən xeyirlisi kimdir? Mən zakərə bi əmrina və dəa ilə zikrina. O adamlar ki, bizim işimizdən, vilayətdən danışır və cəmatı bizə tərəf çağırır. Yəni, bizi cəmata xatırladırlar. Bizim zikrimizi cəmatın yadına salırlar, xatırladırlar.